Sərxan Kərəmoğlu trend olan müğənnilərin müdafiəsinə qalxdı. Burada saxta bir şeyi görmürəm. O, trend mövzusunu müzakirə edənlərə stop dedi. Bayağı deyilən musiqi yox. Sərxanın açıqlamaları şou əhlinin yuxularını qarışdıracaq. Mən özüm bilərəm, mən hansı musiqiyi qulaq asıram. Birazdan. Videoya keçməzdən əvvəl bu cür videoların davamının gəlməyini istəyirsinizsə, videonu bəyənməyi və bildiriş butonunu açmağı unutmayın. Sərxan Kərəmoğlu trenddə olan müğənnilərin müdafiəsinə qalxdı. Yox, həqiqətən trenddə olur. Mən də onu qabaqları bilmirdim. Layiq olmaq-olmamağını mən ümumiyyətlə musiqinin meyarı yoxdur ki, məsəl üçün, o meyarla ölçülsün ki, məsəl üçün, bu musiqi layiqdir. Onu əslində o sözləri deyənlər insanların haqqına girirlər və biz öz millətimi o zaman ayaqlayırıq ki, yəni ki, zövqünü ayaqlayırıq da, millətimizi deməyək də, yəni zövqünü ayaqlayırıq ki, yəni sən bu nədir ki, sən buna qulaq asmışsan? Mən özüm bilərəm, mən hansı musiqiyi qulaq asıram. Bayağı deyilən musiqi yox, bayağı deyilən ifaçı var. İfaçının səs tembiri bayağı ola bilər. İfaçının özünə baxmamaq, bayağı şəfiqlə gəlib mahnı oxuması, oxuduğu yerdə məkanı seçməməsi, o bayağı ola bilər və o da bayağılıq verir. Sərxan bəy, sizin mahnılarınız bəs niyə trenddə deyil? Niyə mən deyim də sənə, trenddə mənim elə aman nənə trenddə düşdü pandemiya dövründə, uzun bir zaman qaldı trenddə. Elə onun adi verilişlərdə olanlar da 5 milyona qədər, 10 milyona qədər, yəni ki, fərqli-fərqli videolar var, baxılıblar onların hamısı. Demək, yenə də gəldik pul mövzusuna. Hə, puldur, təbii ki, puldur. Yəni, pulu verirsən, insanların reklamı kimi qarşısına çıxır, ona görə də kim tıqladı, maraqlısansa tıqlayırsan, baxılır, mən məsəl üçün onu pul ayırmaq istəmirəm. Burada saxta bir şeyi görmürəm. O, kimləri simic adlandırdı? Sənətkarların heç birinin mahnısı trendə düşməyib bugünə qədər. Çünki onlar da pul xərcləmək istəmir. Əslində, sənəti olan adamlar simicdir. Yalnız mən yeyim, heç kim yeməsin. Pulu qazananda onu bölüşmək lazımdır ki, hamı oradan 5 manat çörək pulu götürsün, yesin. Bizim sənətkarlarımızın hamısı simicdir. Deyir, yalnız özüm qazanım. Qazanım və ağlayım, qazanım və ağlayım ki, mənim yoxum, imkanım yoxum.